dekorativ tətbiqi sənətin bir növü olan bədii ağac oyma yaxud ağac işləmə sənətinin ənənələrini böyük peşəkarlıq və yaradıcı təxəyyülü ilə yaşadan və maraqlı əsərləri ilə zənginləşdirən sənətkarlardan biri də Nizami Abbasovdur. Ağac oyma sənətinin ən kamil nümunələrini hazırlayan Nizami Abbasovun əsərləri həm kompozisiya, həm də forma və ölçü baxımından müxtəlifdir. Müxtəlif ölçülü ağac kütükləri və budaqlar üzərində bir-birindən gözəl və yaraşıqlı sənət nümunələri yaradan usta bütün əl işlərini həyətindəki çox da böyük olmayan emalatxanasında hazırlayır. Nizami Abbasov deyir ki, sənətə ilk dəfə rəssam kimi başlayıb. Sənətkarın yaradıcılığını daha çox Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrinin portretləri, onların bədii yaradıcılığa həsr olunan kompozisiyalar, eləcə də bir sıra tarixi şəxsiyyətlər, xalq qəhrəmanları və məşhur ictimai-siyasi dövlət xadimlərinin təsvirləri təşkil edir. Əsərlərinin hazırlama prosesindən danışan sənətkar deyir ki, ilkin proses hazırlayacağın əsərin mövzusunu tapmaq və kompozisiyasını qurmaqdır. Bunun üçün həmin şəxsiyyətlərin həyat və yaradıcılığından bəhs edən kitablar mütaliə olunur və əsər üçün bitkin forma axtarılır. Sonra sənətkarın təxəyyülündə canlandırdığı hər bir şey eskiz üzərinə köçürülür. Ayrı-ayrı vaxtlarda müxtəlif sərgilərdə iştirak edən Nizami Abbasovun əl işləri iştirakçılar tərəfindən də daim böyük maraqla qarşılanıb. Bəzən Avropalı qonaqlar bu işlərə çox yüksək məbləğ təklif etsələr də, sənətkar bütün qəlbini, hiss və duyğularını hopdurduğu bu nümunələri heç vaxt satmaq fikrində olmayıb. Lamiya Mustafayeva, Rafa Cəyev, Əfqan Poladlı, Azertaç, Gəncə.